Salam dəyərli həmvətənlərimiz, o taylı, bu taylı Azərbaycandan olan tamaşaçılarımız. Qadın Gülərsə verilişinə baxırsınız, hər birinizi xoş gördük. Bugün studiyamızda çox dəyərli qonaqlarımız var. Şair, eyni zamanda Vətəndaş Həmrəliyi Partiyasında qadın qurumunun rəhbəri Aysel Xanlarqızı və jurnalist yazar Arzu Murad. Xoş gəlmişsiniz, salamlayıram sizi də. Xoş gördük. Aysel xanım, həm yaradıcılıq sahəsində olmaq, həm də siyasətdə. Bunların ikisini necə bir yerdə idarə edirsiniz? Adətən şair, yazıcı olan şəxslərə, xüsusən də qadınlara deyirlər ki, siz siyasətdə baş edə bilməzsiniz, çünki onlar həssas olurlar, kövrək olurlar. Sizdə necə gedir? Çox sağ olun, bir daha təşəkkür edirəm bugünkü proqrama görə. Mən düşünürəm ki, əslində yaradıcı insanın siyasətdə olmağı da yəni vacibdir. Çünki bir çox bizim yaradıcı insanlarımız bilirsiniz ki, siyasətlə məşğuldurlar və yetəri qədər də Azərbaycan siyasətində uğurlar qazanıblar. Bizim işimiz isə qadınlarla bağlıdır. Qadın qolunun rəhbəri olaraq mən çalışıram və qadınların həm siyasi həyatda, həm ictimai həyatda fəallığı üçün biz çalışırıq. Və həqiqətən də son illərdə bu fəal insanların sayı artıb. Mənim üçün əslində heç də çətin deyil, amma mənim yaradıcı tərəfim daha ağır gəlir, yəni üstün gəlir desəm, yəni səhv etmiş olmaram. Yəni, sırf siyasətdə olmaq yaradıcılığa mani olmur və yaxud yaradıcılıq sahəsində olmaq siyasətə mani olmur. İkisini bərabər çox rahat şəkildə yürütmək olur. Bəli, ikisini bərabər şəkildə çox rahatlıqla yürütmək olur. Çünki yaradıcı insan əsasən də şeirlə yazan insan belədir ki, onun bir anı olur, bir zamanı olur. Həmin vaxtda o bütün dünyadan qopur və öz dünyasına çəkilib, öz yaradıcılığı ilə məşğul olur. Və bu da şair üçün, yaradıcı insan üçün anlıq bir hissdir və onlar həyata başqalarının baxmadığı nəzərlərlə baxırlar. Siyasi tərəfdə isə artıq görülən işlər, gündəlik tələbatlar və partiya qarşısında qoyulan məsul vəzifələr ki var, biz onları yerinə yetirməyə çalışırıq. Ümumiyyətlə, siz də vurguladınız. Həqiqətən çox təqdirə layiqdir ki, son vaxtlar qadınlar ictimai siyasi həyatda daha aktivdirlər, öz rollarını görə bilirlər və yürüdə bilirlər. Bəs onları daha da aktivləşdirmək üçün ümumiyyətlə hansı metodlardan istifadə edirsiniz, necə danışıqlar aparırsınız, hansı layihələr həyata keçirilir? Əsasən qadınlarla bağlı tədbirlər keçirilir, partiyanın tədbirləri olur, cəmiyyətdə qadının rolu və yaxud da ki, siyasətdə qadınların rolu və bir çox tanınmış elm adamlarından da, yazarlardan da, gənclərdən də fəallar qoşulurlar və onların da çox maraqlı fikirləri olur, jurnalistlərimiz ki var, onlar da gəlirlər, dəstək olurlar və mənə elə gəlir ki, əslində elə yaradıcı insanın siyasi həyatda rolunun olması da mütləqdir, vacibdir. Çünki onlar da həyata humanist tərəfdən, həssas tərəfdən yanaşırlar. Bu siyasi necə deyim, siyasətə biraz yumşaqlıq gətirirlər. Biraz daha yumşaqlıq gətirirlər. Humanizm gətirirlər. Humanizm gətirirlər və bizim, mən şəxsən bunlardan heç unuda bilmirəm. Misal çəkə bilərəm, rəhmətli Qənirə xanım Paşayevan. Nə qədər yaradıcı ruhlu insan olduğunu bilirsiniz və bununla da bərabər onun nə qədər insanlara dəstək olduğu və qapısına gələn heç kəsi əli boş, ümitsiz qaytarmadığını biz şahid edik. Bir daha onu da sayğı ilə yad edirik. Bəli, ruhu şad olsun. Arzu xanım, bir var həyatda qadın olmaq, bir də var kitablarda qadın olmaq, obraz olaraq qadın olmaq. Sizcə qadın olmaq daha çətindir, yoxsa qadın obrazını yaratmaq, bugünkü qadının obrazını yaratmaq daha çətindir? Təbii ki, yaratmaq. Hətta? Yaratmaq daha rahatdır. Bütün situasiyalarda anı yaşamaq daha çətindir. Nəinki, yaşadıqdan sonra həmin ana soyuqqanlı yanaşıb onu qələmə almaq. Yəni, mən şəxsən mənim özümdən söhbət gedərsə, mən hekayələrdə də son zamanlar məktublar silsiləsi yazıram və məktublarda da an olaraq yazmıram. Çünki an olaraq onu yazsam, elə bir ki, təkrar həmin anı yaşayırsan, bir də o çətinliyə varırsan, o an yaşadığını, necə deyim, biraz ifadə olunmaz şeydir də.
O gərginliyi bir də təkrar yaşayırsan və soyuqqanlı olmursan, oxucuya onu çatdıra bilmirsən fikirlərini. Biraz eqoist olursan. Amma üzərindən keçdikdən sonra həmin hadisəyə, həmin ana geri dönüş edirsən və yazırsansa, mənim fikrimcə bu daha rahatdır. Ümumiyyətlə, qadının rolu həyatda çox çətindir. Ona görə yox ki, biz qadınıq. Xeyr, belə deyil məsələ. Ona görə ki, analıq missiyasını niyə qadına verib Allah? Yəni, çətin olduğu qədər də güclüdür qadın. Düşünürük, məsələn, bir gün ərzində uşağı ataya tapşırıb gedək. Bununla bağlı bir neçə silsilə videolar da çəkilib də görmüşük nəticəni. Və anaya tapşırırıq. Ana necə təhvil verir o uşağı ataya öz növbəsini, ata necə təhvil verir anaya. Bu hələ ən biraz zarafat yana yanaşdığım hissədir təbii ki. Ümumiyyətlə çox çətindir. Ümumiyyətlə çox çətindir qadın olmaq. Yəni, mən belə yanaşıram. Sevgidə də, işdə də, ailədə də. Ailə qurduqdan sonra həyat yoldaşı olmaq da çətindir. Yəni, mən düşünürəm ki, Allah səbir versin. Biz qadın olmaq çətin olsa da, qadın olmaq çox gözəldir. Hər dəfə soruşanda mən özüm də ifadə edirəm ki, hər şeyə rəğmən nə yaxşı ki, qadın kimi dünyaya gəlmişəm. Çünki çətinliyi ilə yanaşı çox gözəl duyğuları var. Biz burada ayrı seçkilik etmirik, amma düşünürsən ki, kişi olaraq o duyğuları yaşaya bilmərsən, o zərifliyi, o kövrəkliyi. Yəqin ki, bu bizə məxsusdur. Təbii ki, kişilərə də məxsus daha başqa duyğular var ki, o güclülük, o əzəmətlilik, o da onlara məxsusdur. Yəni, məncə elə doğulduğumuz kimi daha yaxşıyıq, daha gözəlik. Və siz qadın olmağın çətin tərəflərinə toxundunuz. Bəs biz indi analarımızda, ətrafımızda, nənələrimizdə, o daha əvvəlki nəslin talelərində görmüşük. Onlar qadın olmağı umudublar öz həyatlarında. Mən bir yazımda vurulamışdım ki, bizim qadınların əksəriyyəti sadəcə anadır, həyat yoldaşıdır, nənədir, bibidir, iş yoldaşıdır. Amma soruşsan, qadın kimi özünü nə vaxt sonuncu dəfə hiss etmişsən, qadın kimi hansı duyğuları yaşamsan, bunu deyə bilməyəcəklər. Bunu baxacaqlar ki, nə demək istəyirsən, yəni, bəs, rəngə düşsün. Bəli, bu çətinliklə yanaşı o qadınlığı, yəni biz həyata bir dəfə gəlirik, bir dəfə yaşayırıq, o gözəlliklərdən də özümüzü məhrum etməməliyik. Sizcə həyatımızı necə daha da gözəlləşdirməliyik? Çünki dediyim kimi, bir də yaşamayacaq bu anları. Təbii. Gözəlləşdirmək hərəyə görə dəyişir də. Əgər sual konkret budursa, yəni hər kəs gözəlliyi bir nəsində də görmür. Kimisi üçün gözəllik övladları ilə məşğul olmaqdır, xoşbəxtliyi onda görür. Kimisi məhz özünə zaman ayırmaq istəyir. Deyək ki, bugün səhərdən axşama qədər bugün mənimdir və mən özümə zaman ayırmaq istəyirəm. Bilmirəm, Bahar filminə baxırsınızmı serialına? Orada çox gözəl bir fragmentləri izləmişəm bəli. Orada çox gözəl bir replika keçir. Deyir ki, ilk dəfədir ki, özüm üçün etdiyim bir şeyə görə mən yoruluram. Yəni bunun özü də o, məsələn, o qədər övladları üçün etdiyi bir şeylər üçün, övladı üçün, anası, qaynana üçün, həyat yoldaşı üçün, ətraf üçün yaxşı olmağa çalışıb və bunun üçün yorulub. İlk dəfə idi ki, həmin gün özü üçün universitetə hazırlaşmışdı. Dərs oxumuşdu və yorulmuşdu. Deyirdi, ilah, necə gözəl bir şeydir. İnsan özü üçün etdiyi bir şeyə görə yorulur. Yəni, görsünüz, insan baxır kim nə yaşayıb həyatında və nədən, sözüm bəlkə biraz çobu çıxar, umusuq qalıb. Bəli, bəli. Yəni, özünü yaşamayıb yəni. Yəni, eyni azadlıq ifadəsi də belədir. Azadlıq ifadəsi də adamına görə dəyişir. Mən niyə birbaşa azadlığa keçdim? Gözəlliyi çox adam da azadlıqda görür və azadlıq baxır kimisi üçün nədir? Adam var, gecə klublarında səhərə qədər əylənməkdə görür azadlığı. Adam var, səhərəcən sadəcə küçədə heç kəsin olmadığı bir boş küçədə yürüyüşdə görür. Adam da kimi ruhundan, kimi beyninin. Təhsil almaq istəyir. Bəli, onun üçün azadlıq budur və bundan məhrumdur ki, ailəsi onu uzağa qoymur. Yəni, siz dediniz, mən də elə onun üzərinə vurguluyum ki, qadın, nəinki qadın, elə kişi də, yəni təkcə qadınlar deyil ki, fədakar, kişilər də var, səhərdən çıxırlar, düz axşam evə gedirlər ki, ailələrinə də doğru dürüst vaxt ayıra bilmirlər. Əlləri qabarılır, onlar da heç deyilsə bir gün,
həftədə bir gün, ayda bir gün deyək, öz imkanları daxilində özlərinə zaman ayırmalıdırlar. Özlərini kəşf etməlidirlər. İnsan bir gün ərzində özü ilə zaman keçirəndə özünü kəşf eləyir. Mən bunu necə reaksiya verdim? Ümumiyyətlə, həyat elə bil özünü kəşfdən sonra başlayır. Necə düşünürsünüz? Mən bunu, bu da var imiş yer üzündə, mən bunu bilmirdim. Fərqindəliklərdən başlayır. Bunun da adı necə gözəldir, mən bilmirdim, belə bir şey sevərəm. Yəni, ən primitiv detalları deyirəm. İnsan çox dərin şeylərə dalanda da, keçmişə qayıdanda da özünü kəşf eləyir. Yəni, mütləq insan özünlə qalmalıdır. Özünlə qalmırsa, heç olmasa ən yaxın dostları ilə birlikdə zaman keçirməlidir. Yəni, amma bizim cəmiyyətdə düzdür, yavaş-yavaş bu bir mədəniyyətə çevrilir. Özünlə vaxt keçirmək, tək başına səyahətlər etmək, tək başına kofe içmək, kitab kafelər var ki, orada tək başına kitab oxuyurlar. Amma artıq bəzi ailələr var ki, hər şey belə toplu şəkildə istirahətə gedəndə də, gəzməyə gedəndə də, yemək içmək olanda da hər şey toplu şəkildə. Həqiqətən də ümumiyyətlə cəmiyyətdə o qədər xaos yaranır ki, insan özünü unudur. Bütün günü qaça-qaçdasan, uşaqların qayğıları, məişət qayğıları və özünü unudursan. Mən dünən belə bir statistika ilə rastlaşdım ki, deyir ki, bir araşdırmaya görə qadınların kitabları kişilərin kitablarından 45% ucuz satılır və hər zamanki fikrim bir daha ağlıma gəldi ki, qadının dəyişəcəyi çox şey var, amma bunun başlıcası özünə olan dəyərdir. İstər istəməz bu o fədakarlıqdan söz açdıq, bizə bir məziyyət kimi aşılanıb, fədakar qadın daha yaxşı qadın hesab olunub və bu sırada da özünü unudub, özünü həmişə hər hansı bir hədiyəyə layiq bilməyib, o zamana, o istirahətə layiq bilməyib, əsas ailə yaxşı olsun, əsas uşaq yaxşı olsun, iş yerində belə çalışır ki, iş yoldaşlarına yaxşı olsun. Ümumiyyətlə, sizin üçün qadının özünə verdiyi dəyər, məsələn, sizin öz dəyəriniz nədən ibarətdir? Bu dəyərləri formalaşdırmaq üçün, məsələn, burada yaradıcı insanların, ziyalıların üzərinə çox böyük məsuliyyət düşür, yazdıqları ilə aşılayırlar. O dəyərləri həm özünə dəyər, həm cəmiyyətin sığınacağı dəyərləri formalaşdırmaq üçün nələr etmək, nələr yazmaq lazımdır? Siz danışdınız qadınların bu fədakarlığı ilə bağlı. Öncə o məsələyə toxunmaq istəyirəm. Tarix boyu, yəni bizim cəmiyyətdə qadınlar çərçivəyə salınmağa çalışıb. Yəni qadının hər atdığı addım ölçülməlidir. Hər davranışı, hər şeyə diqqət olunmalıdır. Qadın bəzi şey, hətta əsrlər öncə, illər öncə bilirsiniz ki, yəni qadının bir çox iş görməsi, hətta bəzi dövrlərdə oxuması belə, yəni təhsil alması belə, yəni qız nədə oxumaq nədir ifadələr. Sadəcə ərə getmək, iş görmək missiyası ilə yetişdiriblər, həyata qazandırmağa çalışıblar. Mən düşünürəm ki, sevinirəm ki, o dövrlər arxada qalıb və sevinirəm ki, biz nə yaxşı ki, o dövrlərdə doğulmamışıq. Çünki azad ruhlu, yaradıcı ruhlu insanların o elə bir dövrdə yaşaması çox çətin olardı. Və mən düşünürəm ki, siz dəyərlərdən söhbət açdınız. Mən düşünürəm ki, hər bir qadın dəyərlidir və özü öz dəyərini bilməlidir. Birincisi, özün özünə dəyər qoymalısan ki, sonra da ətraf sənə dəyər versin. Fədakar olmağın da əlbəttə lazımdır. Mənim üçün, məsələn, dünyanın ən böyük xoşbəxtliyi övladlarımdır. Bunun öz yeri var. Amma bir qadın kimi ailə ilə zaman keçirmək də çox gözəl bir şeydir. Amma elə vaxt olur ki, özünlə də baş-başa qalmaq istəyirsən. Özünü də dinləmək istəyirsən. Yaradıcı insanlar da əsasən bilirsiniz ki, cəmiyyətdə və öz yaşadığı ağrıları və başqalarının dərdlərini, ağrılarını, sevincini özünə dərd eləyib, özünə sevinc kimi yaşadıb yazan insanlardır. Yaradıcı insanlar həyata tam başqa baxışdan baxırlar. Məsələn, normal bir hər kəs yağışın yağmasını normal formada yağış yağır kimi qəbul edirsə, yaradıcı insan bir anda onu buludun ağlaması kimi qəbul edə bilir, göylərin qəzəbi kimi qəbul edə bilir. Ona görə də məncə elə bu dövrdə bizim xanım yazarlar da, istedadlı yetərə qədər xanım yazarlarımız da var. Onlar da istərindən qədər sevgi mövzusuna da, vətənpərvəliyi mövzularına da yetərə qədər toxunmağı bacarırlar və istedadlı insanlarımız tarix boyu olub və bugün də var, mən belə düşünürəm.
Biz Arzu xanım, bu günlərdə də bu sosial şəbəkə fenomenlərindən biri həbs olunmuşdu və bu mövzu müzakirə olundu ki, milli mənəvi dəyərlər və sosial şəbəkələr üz-üzə qalıb. Ümumiyyətlə, biz görürük TikTokda, eləcə də digər sosial şəbəkələrdə hansı mövzuların, hansı şəxslərin təbliği gedir və xüsusilə də gənclərə bu yanlış nümunə olur. Asan pul qazanmaq artıq əsas prinsipə çevrilir və asan pul qazanmağın da yolu təbii ki, yaxşı üsullardan keçmir. Ümumiyyətlə, sizcə yazı vasitəsilə, sosial şəbəkələrdə ilə bu ziyalı şəxslərin aktivliyi ələ alması vasitəsilə hansı mövzuları ötürməklə biz bu mənəvi aşınmadan xilas ola bilərik? Elə bu mövzuda mən statusda yazmışdım Facebookda. Zənnimcə, TikTok ümumiyyətlə ayrı bir dünyadır. Düşünürsən ki, yer üzündə belə bir tip insan növü var da, yəni belə bir insan növü var ki, qəribədir, yəni ifadə olunmaz bir şeydir. Yəni, orada çox sadəcə bir boşluqdur. Boş. Orada kifayət qədər ciddi insanlar da var. Yəni, izlədiyim insanlar da var. Özüm də üzvəm orada, paylaşımlar da eləyirəm. Kimisi beyninin məhsulunu satır, kimisi istedadını satır. Yəni, mədəni formada desək də. Musiqiçilər var kifayət qədər. Bəli. Dünya şöhrətli musiqiçilər var ki, orada öz musiqilərini təbliğ eləyirlər dinləyiciləri üçün, həmçinin alimlər də var. Nədən nə üçün istifadə etmək çox önəmlidir. Bəli, hətta alimlər var, psixoloqlar var, bu normaldır. Baxır kim, elə bir ki, videodur da, baxır ora sən nə kaset qoyursan və nəyi izləyirsən. Bundan əlavə şəxsiyyətini satıb pul qazananlar da var. Bu, tamam ayrı bir dünyadır və o mövzuya ora çox dərinə getmək istəmirəm. Zaten sizə də bəllidir, mənə də bəllidir. Orada istər xanımların, istər bəylərin hansı üsullara, hansı aşağı səviyyəli şeylərə əl atmaqları. Yəqin ki, ümid edirəm ki, bu mövzuda dövlət öz üzərinə düşəni edəcək. Çünki işıq yeri yoxdur orada. O, yaxşı bir şey deyil yəni. Amma hansı mövzuları aşılamağa gəldikdə gündəmlə mütləq ayaqlaşmaq lazımdır, gündəmi izləmək lazımdır. Deyək ki, bu günləri bir qadın şiddət görübsə, ki mən şəxsən feminist deyiləm və feminizm tərəfdarı da deyiləm, amma bəzi mövzular var ki, orada feminist olduğunu olmadın. İnsan faktoru var və sən insan kimi öz fikrini bildirməlisən. Əslində, bizdə feminizm yanlış başa düşülür və yanlış qruplaşmalar yaradılır. Bəli, bəli. Feminizmi də yanlış anlayırlar. Bəli, feminizm əslində qadın-kişi hüquq bərabərliyi deməkdir. Bəli, feminizm orada, belə deyək, qadına şiddət görürük ki, bugün, məsələn, bir qadın həyat yoldaşından, atasından, qardaşından fərq eləmir, bir qarşı cinsdən şiddət görüb və bu mövzuda müzakirə mütləq olmalıdır. Və yaxud bir uşaq, fərq yoxdur, kimsə də gündəmdə o qədər hadisələr olur ki, müzakirə etsək də, etməsək də. Üstü örtülü formada, bizdə üstü örtülü forma yoxdur artıq. Bizdə blur ifadəsi də yoxdur artıq, bizdə, belə deyək, yəni, nə var, hər şey üzdədir də, bu olar, bu olmaz, istəyir internetdə, istəyir adi televiziya kanallarında, hər şey müzakirə olunur, amma olmaz. Deyək ki, elə saatlar var ki, o saatlarda yeni yetmə bir uşağın evdə olduğu vaxtda. Bəli, o evdə olduğu saatda və o, bəli, və o həmin müzakirəni görməsi onun beynində qiymətləndirə bilmədiyi vaxtda da hadisələri, baş verənləri, çevrəsində olan şeyləri düzgün qiymətləndirə bilmədiyi bir yaş dövrüdür onun üçün və olmamalıdır. Amma deyir ki, məsələn, televiziyada olmamalıdır. İnterneti də ala bilmir uşağın əlindən və ona görə də mütləq ki, nəzarət olmalıdır. Amma mövzular mən öz payıma və ailə üzvlərimin payına deyə bilərəm ki, bizdə əsasən mədəniyyət mövzularıdır və necə deyim, bildiyimiz məlum verilişlərə izləmə demək olar ki, çox aşağıdır da, olmayacaq dərəcədədir, izlənmir. Uşaqlarımız ümumiyyətlə, özün ayrıca bir dünyası var, onlar elə belə ayrıca bir dünyada yaşayırlar, telefonun içindədirlər və telefonda belə ara sıra görürəm nəyə baxırlar. Konkret izlədiyi verilişlər var, YouTube-da da, TikTok-da da, Instagram-da da. Yəni, bir tərəfdən sevinirəm ki, yaxşı ki, bu dünyada yoxdurlar, onların ayrı dünyası var. Bir tərəfdən də elə bir an olur ki, fikirləşirsən ki, bu uşaq dünya görüşündən məhrumdur.
elementar şeylər var ki, onları bilməlidir. Amma real həyat barədə də kifayət qədər məlumatlı olmalıdırlar. Elementar şeylər var, onları bilməlidir, bilmir. Elementar tanınmış simalar var ki, bizim üçün dəyərdilər, onları tanımırlar. Bunların təbliği olmalıdır. Mən daha çox bu yöndə tərəfdarıyam ki, təbliğ aparılsın, nəinki şiddət, cinayət falan filan bunların olmasının tərəfdarı deyiləm. Ümumiyyətlə, Asiya xanım, siz bir qız, bir oğul anasısınız. Bizi bir valideyn olaraq da düşündürür ki, bugünkü cəmiyyətdə necə uşaq böyüdək? Humanist, həssas, sevgi dolu, amma bir tərəfdən də deyirlər ki, yox, həyatın hər üzünə hazır olmalıdır, o gələcəkdə şiddətə məruz qala bilər, haqqı pozula bilər. Siz bu övlad yetişdirmək baxımından daha çox hansı prinsipləri əsas götürürsünüz, nələrə diqqət edirsiniz, nələrə hazırlıqlı böyüdürsünüz? Birincisi, mən elə düşünürəm ki, yəni uşaqların həyatında mühit çox böyük rol oynayır. Bəli. Ailə və mühit. Ailədə təbliğ olunan şeylərdən sonra uşaqların hansı mühitdə, kimlərlə əlaqə qurduğuna, nələrə maraq elədiyinə diqqət yetirmək lazımdır. İkincisi, mənim üçün ən birinci uşaqların güclü bir şəxsiyyət olmasıdır. Çünki düşünürəm ki, əgər mən yaradıcı, həssas bir insanamsa, mənim artıq genetik olaraq məndən uşağımda bu genetik kodlardan ən azı biri ötürülüb bu uşaqlarda olacaq. Və yaxud da ki, atası tarixçidirsə, uşaq mütləq tarix tərəfdən daha güclü biliyi olacaq və gen də burada öz sözünü deyir. Amma güclü olması üçün də valideynin çox böyük rolu olmalıdır burada. Uşağı həyata hazırlamaq lazımdır, onunla mütəmadi söhbətlər eləmək lazımdır, vaxt keçirmək lazımdır ona. Məsələn, əvvəllər daha çox olmazları biz uşaqlara deyirdiksə, indi isə çərçivəyə salmaqdan çox olmazın da, yəni izahını vermək lazımdır ki, bu nəyə görə olmaz. Mən belə düşünürəm ki, bir güclü şəxsiyyət kimi bir insan yetişərsə, o artıq öz həssaslığını da lazım qədər istifadə eləməyi bacaracaq, sərtliyini də lazım qədər istifadə eləməyi bacaracaq və digər şeylərdir. Yəni, sərhədləri özü müəyyənləşdirə biləcək həm özü. Məsələn, belə götürək, mənim qızımın balaca vaxtı çox çəkingən və qorxaq uşaq idi. Mən ilk birinci məktəbdə müəllimələrlə söhbət apardım ki, bu uşağın yaxşı istedadı var. Mən istəyirəm ki, siz bunu bütün ictimai tədbirlərdə, humanitar məsələlərə bunu cəlb eləyəsiniz. Birinci, ikinci, üçüncüdən sonra mən gördüm ki, artıq qızım daha da irəliləməyə başlayıb, sosiallaşıb, insan içində öz sözünü, öz fikirlərini ifadə eləməyə bacarır və yetər qədər musiqi sahəsində də güclüdür və başladığı üstünə götürdüyü bütün vəzifələrin öhdəsindən da asanlıqla gəlir. Aha, çox önəmlidir. Valideynin yanaşması ümumiyyətlə əhəmiyyətlidir. Bir var ki, tutaq ki, qızınız gəlir, deyir, filan tədbirdə çıxış etmək istəyirəm. Ata-ana deyir, yox, nəyə lazımdır, sən qız uşağısan, önə çıxmasının qarşısını alır. Bir də var ki, siz özünüz təkan verici qüvvə kimi çıxış edirsiniz. Şəxsən bizim dövrdə elə idi. Biz, məsələn, rayonda yaşayırdıq. Mənim tədbirlərdə çıxış eləməyim, aktivliyim. Atam arxamda durmuşdu. Hər zaman mənə dəstək olurdu, məni tərifləyirdi, məni həvəsləndirirdi. Yazdığım kiçik bir şeiri görən kimi oturub bəhbəhələ oxuyub və hətta dostlarının, yaxınlarının yanında təbliğ eləyirdi. Bəlkə o bunu eləməsəydi, mən də hansısa bir çərçivələrə sığınıb qalacaqdım, qorxacaqdım. Çünki cəmiyyət o dövrdə baxırlar, qız nədir, şeir dedi, nədir, qız nədir, o dövrdə şalvar geyindi, nədir, bir çox şeylər var idi, bilirsiniz. Amma valideyn öz övladına inanıb onun arxasında duranda o uşaq doğrudan da düzgün yola istiqamətlənir. Doğrudur. Biz Arzu xanım, bugün bir mövzuda müzakirə olunur ki, biz əsərlərdə, hekayələrimizdə, tutaq ki, hər hansı bir roman olsun, orada reallığı əks etdirməliyik, yoxsa tutaq ki, insanları necə görmək istəyiriksə elə bəhs etməliyik onlar haqqında və yaxud dünyanı, həyatı necə görmək istəyiriksə. Yəni, mükəmməl şəkildə hər şey əxlaq çərçivəsində, ədalət çərçivəsində, yəni nümunə olaraq yazmalıyıq əsərlərimizi, yoxsa reallıq necə varsa elə də göstərməliyik. Məncə bu yazılan əsərin, yazılan hekayənin, deyək, romanın, deyək, mövzusuna baxır. Aşırı pafos da doğru deyil, aşırı səmmiyyət də düzgün deyil. Mən düşünürəm ki,
Bunu amma bilirsiniz necədir? Yazıçının nə yazdığından çox oxucu onu necə qavrayır, bu da çox əhəmiylidir. Yəni yazıçı ola bilər ki, tamam ayrı bir şeyə eyham vursun yazıda, tamam ayrı bir şeyə çatdırmaq istəsin. Oxucu tamam ayrı bir şey anlasın. Oxucunun anladığı şey də yazıçı üçün kəşf ola bilər. Deyər ki, məsələn, mən bunu yazanda heç özüm bu şeyə varmamışdım ki, oxucu bunu bu cür də anlaya bilər. Dediyim kimi, səmimiyyət olmalıdır, mütləq olmalıdır səmimiyyət. Amma hər şeydə səmimiyyət adı ilə istər kitaba, istər yəni efirə, filmə gətirmək doğru bir şey deyil. Məsələn, səmimiyyət adı ilə jargon ifadələrin, varvarizmlərin falan bunların efirə gəlməyi, vulqar ifadələrin efirə gəlməyi, elə kitaba da həmişinin gəlməsi zənnimcə yaxşı deyil. Oxuyanda zaten adamın qulağına çığırır. İstər mövzudakı səmimiyyət, istər dialoqlar arasındakı səmimiyyət insanın qulağına çığırır və yorur. Bir yerdən artıq ötürürsən deyirsən, bəlkə mövzu məni çəkdi. Bir yerdə saxlayırsan artıq. Bu bir növ sevdiyimiz bir şeyi yeməyə bənzəyir də. Yeri, dadı xoşumuza gəlmir, məcburən axıracan yemirik ki, saxlayırıq. Kitab da həmişin, tərifləyirlər, gözəl əsərdir, alırsan, oxuyursan. Getmirsə, orada saxlayırsan. Məncə bu haqda dəfələrlə də yazmışam, bildirmişəm, dostlarımızda da olur. Baxırsan, özü normalda Facebookda yazdığı statusda tamam ayrı bir şeydir, tamam ayrı insandır. Kitab gəlir əlinə çıxır, gözlədiyin nəticəni ala bilmirsən. İstər yaxşı mənada, istər pis mənada. Olur ki, gözlədiyindən artıq yaxşı bir şeylə qarşılaşırsan, olur da ki, ümumiyyətlə puç mənasız. Qaldı ki, sualınıza səmimiyyət mütləq olmalıdır. Olmalıdır və amma mən, məsələn, aşırı səmimiyyəti sevmirəm. Siz bayaq dediniz, həqiqətən elədir. Hər şey açıq, aşkar olduğu kimi göstərmək doğru deyil, deyil mi? Əlbəttə. Məncə bir mesajı ötürürüksə, onu sətir altında, istər filmdə olsun, şeydə, istər tamaşada olsun, tamaşaçının özünə buraxırsan. Yəni, çılpaqlığı ilə göstərmək o qədər də doğru yəni, deyil. Yəni, adi bir mövzunun müzakirəsi belə, istəyir tənqid olsun, istəyir tərif olsun, o da PR-dır, o da təbliğatdır. Mən, məsələn, burada bir mövzudan söhbət edə bilərəm, onu tənqid etmək niyyəti ilə söhbət edə bilərik sizlə. Amma an etibarilə onu açan deyək, az yaşlı ola bilər, yeni yetim ola bilər. Onun diqqətini çəkəcək, görək bu nədən gedir burada söhbət, bu nədir, o da artıq onun üçün təbliğatdır. Ona görə də olmaz, qəti şəkildə olmaz. Bəzi şeylər var ki, ümumiyyətlə müzakirə etməmək lazımdır. Yəni, bugün mən görürəm ki, bir çox aydınlardır, hansı ki gözləntilərimiz böyükdür də onlardan. Tənqid edirmiş kimi paylaşırlar, amma çox bayağı verilişlərdən hissələr, bayağı mahnıları. Amma bir çox vaxtda artıq yorulursan mı deyim, mübahisəyə girmək istəmirsən mi deyim ki, axı sən özün onu təbliğ edirsən. Şəxsən mən və yaxud bir başqası, onun kiminsə övladı, məsələn, TikTok-da mı, hansı kanalda mı o videonu, o danışığı, o mahnını görməyəcəkdir. Amma sən gətirdin onu mənim həyatıma, mənim evimin içinə. Elementar bir şeydir. Məsələn, tənqid məqsədi ilə bir bayağı musiqini açırıq YouTube-da. Deyək ki, efirdir. Mən o musiqini təqdim etməliyəm ki, siz biləsiniz hansı musiqidən söhbət gedir. Mən onu açdım mı? Ora bir baxış qazandırdım mı? Artıq izləyicisinə çevrildin. Onu oxuyan müğənninin, sənətçinin vecinə deyil ki, mən onu tənqid edirəm ya tərif edirəm. Onun bir baxış sayı oldu. O kəmiyyətlə də qürur duyurlar və deyirlər ki, xalqın tələbi budur. Deyək ki, oldu 4 gün baxış, söz pulunu aldı, qoydu cibinə. Sən orada nə danışsan, o heç onu eşitmir də, heç xəbəri belə olmadı ki, sən burada onun haqqında müzakirə edin. Ona görə deyirəm ki, elə şeylər var ki, onu müzakirə etmək belə düzdür. Bəzən olur ki, mən özüm də Facebookda, amma mən belə deyək, ora baxış qazandırmaqla etmirəm bunu. Artıq paylaşılmış bir videodur, onu götürürəm, Facebookda paylaşıram ki, yəni bu cür hallar da var. Dünən də birini paylaşmışdım, məsələn, reklamdır. Baxırsan, reklam çarxı qoyub, vulqarizm var orada, belə küçə ifadələrinin bayağı təbliğatı. Yəni gəlib ki, bir məkanın reklamını eləyir. Məkandakı bərbad bir yerdə onun nəyini reklam eləyirsən, niyə reklam eləyirsən, güya ki, demək istəyir ki, ucuz bir qiymətə biz bunları etdik, başqa yerdə bunu etmək olmaz və bunu çox bərbad şəkildə edirlər. Dediyim budur ki, bəzən nə qədər də desək olmur, tənqid edirsən, amma nə bilim, yəni minimala endirmək lazımdır, minimum həddə endirmək lazımdır ona.
Doğrudur. Aysel xanım, bəs sizcə bu gün istər ədəbiyyatda olsun, istər səhnədə, istər filmlərdə hansı xüsusiyyətlərə malik qadın obrazlarını görməyə ehtiyac var? Yəni o hansı xüsusiyyətlərin daşıyıcısı olmalıdır? Həm nümunə olsun, həm də Arzu xanımın dediyi kimi çox belə pafos, sanki hər şey gözəldir, xoşbəxtlər dünyasında yaşayırıq kimi yox. Amma o istər-istəməz bizim uşaqlarımızın, yeni nəslin, gəncliyin də mənəviyyatına nə isə qatsın, ondan nəsə öyrənsin. Necə ki, biz kitablardan, tariximizdən qadınlarımızı, tarixi şəxsiyyətləri nümunə götürmüşük. Bizə müəyyən həyatımızın mərhələsində motivasiya veriblər, stimul olublar. Mən düşünürəm ki, ötən dövrlərdə yetəri qədər gözəl Azərbaycan filmləri çəkilib, orada gözəl qadın obrazları olub və yaxud səhnələşdirilmiş, teatrda səhnələşdirilmiş pyeslər olub, yetəri qədər olub. Amma bugün üçün mən düşünürəm ki, o azdır və biz bunu inkişaf etdirməli Azərbaycan kino məkanında da, filmlərdə də. Bugün onun keyfiyyəti daha azdır və mən istəyərdim ki, o ötən dövrlərdəki, əsrlərdəki, o baxdığımız filmlərdəki gözəlliklə bugün də davam eləsin. Mən düşünürəm ki, Azərbaycan qadını ən mükəmməl qadındır, mənim düşüncəm. Özünüz də bilirsiniz ki, yəni bir Azərbaycan qadını həm anadır, həm evinin xanımıdır, həm işini bacarıqla yerinə yetirməyə çalışır, həm işdə, həm evdə bütün bunların öhdəsindən böyük bir məsuliyyətlə gəlməyə çalışır. Həqiqətən bugün sizin də həm də siyasətdə olan bir qadın kimi, bugün müəyyən dövlət qurumlarında olsun, hər hansı bir özəl qurumlarda layihələrdə qadının beynini, qadının işığını, qadının zəkasını görürük. O fərq özünü göstərir. Və sizcə, bugün ədəbiyyatda qadınlar kişilərdən geri qalmır ki, çünki adətən belə mübahisəli statuslar olur ki, daha çox kişi yazıçıların, o bayaq da nümunə çəkdim, qadınların kitablarının ucuz olmağı, bəzən kişi yazıçılar deyir ki, qadın getsin elə öz evində işlərini görsün, onları ancaq elə vəsf etmək olar ki, bu da kişilərin vəsfəsidir. Elə bugün Azərbaycan ədəbiyyatını götürsək, müşahidə etsək, sizcə vəziyyət nə yerdədir? Bu tarix boyu olub zaten, bilirsiniz ki, hər sahədə kişilər qadınlarla müqayisə, hətta bugün günümüzdə belə götürüm, maşın sürən xanım da görəndə artıq yolda bir maşının yanlış bir tərəfə getdiyini görən kişi sürücü o anda deyir ki, dəqiq bu qarşıdakı maşının sahibi qadın sürücüdür. Məncə, bu heç də belə deyil. Bir çox qadınlar var ki, istər siyasi həyatında, istər yaradıcılıq sahəsində, istər gördüyü hər hansı bir iş sahəsində çox bacarıqlıdır və bizim tarix boyu da Azərbaycanda da, dünyada da bilirsiniz ki, böyük uğurlar qazanmış yəni, xanımlarımız var. Və bunlar da əslində qürur vericidir. Ona görə də mən düşünürəm ki, yaradıcılıq sahəsində də bugün bizim istedadlı xanımlarımız çoxdur. Və onlara əslində şərait yaradılsa, onlar daha gözəl işlər görə bilərlər. Sadəcə o şərq psixologiyası hələ də bizim qanımıza oturduğu üçün bəzən o sözlərdən istifadə edə bilirlər. Amma bəzi tərəfdən isə haqlı yanları da var. Mən bu məsələnin bu tərəfinə əslində toxunmaq istəmirdim, amma qısa olaraq keçmək istəyirəm ki, məsələn, elə insan var ki, yaza bilmir, amma yazmaq istəyir, yazar olmaq istəyir. Yaxşı, yaza bilmirsən, yazar ol. Çox gözəl, içindəki duyğuları sən yazacaqsan, anladım. Və bunu özün üçün yaz, qoy bir kənara, nəvən, gələcək nəsillər oxusun. Amma sən məşhur olmağa məcbur İdealı deyilsən. İdealı olmağa məcbur deyilsən, hansısa bir adı, titulu almağa məcbur deyilsən. Bu düzdür, tək qadınlarda deyil, kişilərdə də var. Və bizim əslində bu dəqiqə, yəni bəlamız, müsibətimiz budur. Ki, yəni hamı şair olmaq istəyir, eşidirlərsə, kimsə şairdirsə, şair olmaq istəyir. Və Qabilin şeiri arzu demişkən deyir, bir də səhv düşəndə yerimiz dözülməz oluruq biz. Bir də ki, bilirsiniz də, yəni hər şeyin ifratı zərərdir.
necə deyir şair Nizami Gəncəvi ki, birinci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Ona görə də məncə hər şey yerində və qədərində olsa daha gözəl olar, düşünürəm. Mənim öz versiyam var, sizin fikriniz maraqlıdır ki, sizcə niyə şair olmaq istəyirlər, niyə yazıb önə çıxmaq istəyirlər məhz bu formada? Mən son vaxtlar, məncə bu ötən dövrlərdə də olub. Bunlar sadəcə zamanın, insanların və ədəbiyyatın əleyhindən, süzgəcindən keçib və ən yaxşıları tarixdə qalıblar. Amma bu dəqiqə isə durum daha təhlükəlidir. Bilmirəm, insanlarda məşhur olmaq xəstəliyi var. Bəlkə də bunun elə bir səbəbi, məsələn, TikTokdan danışdınız, bugün TikToka çıxıb, axmaq bir düşüncə ilə, bir hərəkətlə reyting qazanmaq istəyirlər. Məncə düşünürəm ki, hər kəs öz yerini bilsə, özünü kənardan görə bilsə, özünü kənara qoyub, kənardan özünə tamaşa eləməyi bacarsa, bəlkə də bunları eləməzdi. Və bunun üçün də əslində biz hamımız mübarizə aparmalıyıq. Mən də düşünürəm ki, bu bir özünü təsdiq problemidir. Məsələn, hə, çünki hər hansı özünü isbat etmək. Bəli, tutaq ki, kimsə müəllimdir və yaxud ki, həkimdir, mühəndisdir, lap olsun dərzidir. O dərzilikdə belə yaxşıdırsa, yaxşı bir dərzidirsə, adnan o deyir seçilən, işini yaxşı bacaran bir dərzidirsə və o işlə xoşbəxt olursa, özünü orada təsdiq etməyi bacarırsa, onun hər hansı sosial şəbəkədə şeirinin paylaşılıb alqışlanmasına ehtiyac duymaz və yaxud bugün mən gənclərimizlə danışanda deyirəm ki, insan beyni ilə, zəkası ilə, əməyi ilə özünü təsdiq edəndə hər hansı bir parıltı ilə, geyim ilə işıldamağa, bəli, önə çıxmağa çalışmayacaq. Ona görə də beynimizi inkişaf etdirməliyik. Ümumiyyətlə, zəhməti aşılamalıyıq. Bəli, bilirsiniz də, yəni savadlı insan, bir işdə uğur qazanmış insanın reklama çox ehtiyacı olmur. Bəli, natamamı kompleksi də olmur. Bu zəncir, zəncirvari olaraq siz hansısa bir uğurlu həkimin yanına gəlib şəfa tapmışsınızsa, artıq siz öz ətrafınızdakılara deyirsiniz, o birilərə deyir və o artıq həkimin qəbulunda o qədər insan var ki, onun üçün qazanıb. Artıq reklama ehtiyacı olmur. Mən çox tanıdığım, dəyər verdiyim, baba dediyim bir həkim tanışımız var. O həmişə deyir, mən ona deyirdim ki, səni də televiziyalara çağırırlar, səni də saytlarda işıqlandırmağa çağırırlar, niyə getmirsən? Hər zaman mənə deyirdi ki, mənim reklamım mənim əllərimdir və mənim gördüyüm işdir. Ehtiyac duymur ona. Ona görə də o, məncə o, özünü təsdiqdən də əlavə bir şöhrət xəstəliyi də var insanlarda. Bu xəstəliyi də çox əsrin bəlasıdır, deyim. Bəli, hamı qəhrəman olmaq özünü istəyir. Özünü göstərməkdir də. Deyir ki, sevgilisindən ayrılan gəlir şeir yazır, özünü göstərmək üçün gördün, sən məni qiymətləndirmədin. Mən şeir yazdım, şair oldum. İstərsə də müğənnilikdə də belədir. Bayağı musiqilər də zatən buna görə yayılır və heç bir musiqi təhsili olmayan, deyək, heç xora belə getməyən bir insan çıxır. Bayağı bir musiqi oxuyur. Nə vanıba sevgilisi görəcək ki, bu ona mahnı həsr eləyib, oxudu və partlatdı YouTube-da. Çox vaxt bundan qaynaqlanır yerini bilməməklər. Amma bu hara qədər gedəcək ki? Amma siz bayaq deyirsiniz, ucuz kitab. Mən istədim, müdaxilə edim, gözlədim məqamını. Düşünmürəm ki, qadınların kitabları ucuzdur. Siz yəqin bizim qadın İndiki yaşlı nəsil qadınların kitab təqdimatlarında iştirak eləmirsiniz. 10 manatdan, 15 manatdan kitab qoyurlar. Ümumiyyətlə, yəni, son vaxtlar belə fantastik qiymətlər qoyulur və yersiz yerə. Ondan da artıq var, Aysel də təsdiqlər, ondan da artıq gedirsən. Yox, bəzi təqdimatlar var ki, toyxana xarakterini daşıyır. Mən bugün gedib ora pul yazdırmışam. Bunu biz sizin də çox yaxşı bir dostunuz olayın və oxucu kimi tanıdığımız Gülnar xanımla verilişimizdə müzakirə etmişdik ki, bəli, elə mən o sualı vermişdim ki, artıq toy düyün xarakteri daşıyır və bir-birindən gözləntilər yaranır və o cürdə belə parıltılı, halbuki bu kitab təqdimatları həm də ünsiyyət üçün, kitabın təbliğatı üçün, yaxşı mənada sosiallaşmaq üçün, məsələn, bir evdar qadının kitab təqdimatına gəlməsi nə gözəldir, bu insanları cəlb etmək lazımdır. Yoxsa, məsələn, bugün tədbirlər görürük, sən mənim tədbirimə gəl, axı o marifləndirmə məqsədi başqaydı, o burada başqa auditoriya, başqa hədəf qrupu olmalıydı. Kitab təqdimatlarına da imkan verir, oxucu gəlsin. Çünki bizdə təqdimatı artıq mövzu dəyişir, təqdimatları düzgün qurmurlar. Bizdə təqdimatlar necə olur?
deyək ki, mən kitab çıxarmışam, Aysel xanım mənim dostumdur, o da gəlir, həm də yazıçıdır, gəlir, digər yazıçı dostum gəlir, o biri gəlir, təqdimatında olduqlarım gəlir. Bu belə olmamalıdır əslində. İmza günü olmalıdır, imza günü yəni, formasında olmalıdır. Yəni, oxucular müraciət eləməlidir. Oxucuları gəlməlidir. Təbii ki, dostlar da gəlir, istər istəməz, gəlmək könüllü şəkildə. Amma dəvətnamə, toy dəvətnaməsi bəli, kimi sən də gəl, gəlməlidir. Siz deyirsiniz, tədbirdə çıxış eləmək üstündə dalaşıb tədbiri tərk eləyənlər var. Üz-üzə gəlirsən, artıq küsüb səndən Allahın salamını verməyənə baxın, var. Bu da özünü göstərmək məqsədi daşıyır. İnsanlar sanki əlinə mikrofon almaqdan ötürü o deyir, sinov gedirlər. Amma sənin mikrofon alanda nə danışacaqsan, o önəmlidir. Biz yəni, oxucu qıtlığı yaradır. Çox yəni, yanlış düşüncəlici. Sizcə ümumiyyətlə oxucu qıtlığı benim var. Düzdür, demək olmaz ki, belə bütün yazılan kitablar satılır, amma biz baxın, kitab mağazalarına gedəndə, sərgilər, ard-arda bilirsiniz də, başqa-başqa nəşriyyatlar, ard-arda festivallar keçirilir filan. Amma orada, yəni, mən çox sevinirəm gedəndə, görürük, son vaxtlar biraz, oxucuları görürük, fərqli. Yəni, hətta mən o kitabın qiymətinin də o rəqəmlərə də etiraz eləmirəm. Yaxşı kitab olanda o qiyməti heç düşünmədən verirsən. Xüsusən uşaq kitabları, məsələn, bugün alıram 10-15 manat, amma mən heç ona qıyımsızlıq etmirəm, ürəklə də verirəm. Bilirəm ki, orada da bir zəhmət çəkilib, bir komandanın işi var. Qazanc olmalıdır ki, həmin yazıçılar üçün də stimul olsun. Bugün çox az adam yəqin ki, kitabından pul qazanır. Siz yazdığınız kitablardan pul qazana bilirsiniz, yoxsa sadəcə yazmışam, istər-istəməz bir toplu şəkildə nəşr etdirim? Yox, qazanmıram desəm, yalan olar. Bir də ki, qazanmışam. Bir də ki, bizim əsasən Azərbaycan Yazıçılar Birliyinin çıxartdığı jurnallar ki var, bu jurnallarda bizim yazılarımız, imzalarımız gedəndə oradan biz qonorar da alırıq. Çox gözəl. Mən düşünürəm ki, o qonorar çox böyük bir məbləğ olmasa da yazar üçün çox dəyərli bir çox qiymətli olur. Maaşdan əlavə o qonorarın nəsə bir xüsusi şirinliyi olur. Həyəcanla gözləyirik. Bəli. Kiçik məbləğ olsa da ondan alınan daha dəyərli bəli, olur. Bəli. Ümumiyyətlə, bəs sizin qısa olaraq son illərki fəaliyyətinizə də toxunmaq istəyirəm. Məsələn, siz nələr yazırsınız, daha çox hansı mövzular sizi düşündürür, narahat edir, hansı vaxtlar yazırsınız, yaradıcılıq anlarınızdan da danışardınız? Mən ilk başladığım vaxtlarda şeir yazırdım. Allah rəhmət eləsin, Vaqif Səmədoğlu elə gözəl tənqid elədi ki, məni. Dedi ki, şeiri at, sənə şeir yaraşmır. Keç nəsrə, nəsrimi çox bəyənmişdi o mənim. İki hekayəmi vermişdim və görüşdən ayrılmışdım. Görüşdən ayrıldım, yalan olmasın, bir 20 dəqiqə sonra mənə zəng gəldi. Vaqif Səmədoğlu'dan açdım. Telefonu açan kimi Vaqif Səmədoğlu telefonda gülür. O gülür, mən də uşağam. Onlar da 18-19 yaşım. Pərt vəziyyətdə deyirəm, yəqin, çox bərbad yazmışam da, bu kişi gülür. Güldü, güldü, bir 30 saniyə gözləyirəm, mən də belə qulaq asıram, gözləyirəm. Güldük, tardı, dedi ki, Allah sənə deyir, öldürməsin, öz ləhcəsi ilə dedi. Dedi, o rəhmətli kişiyə Əlibala Hacızadəni deyir. Deyir, ölən gününə kimi mən də Hacıbala Əlizadə demişdim, hekayədə bir hissə var idi. Sözümün canı budur ki, dedi, sən mütləq nəsrə keç. Və o, bu, mən nəsrə keçdim. Əvvəllərdə biraz gülməli hekayələr yazırdım. Sonra həyat şərtləri ilə gətirdi ki, keçdim artıq biraz fərqli, daha real baxdım hadisələrə. Müxtəlif şey, mövzulu hekayələr var. Amma ən son bir ildir, il yarım, iki ildir ki, məndə daha çox məktublardır, məktublar silsiləsidir. Qismət olsa, may ayının sonuna kimi artıq kitab çıxarmağı, ilk kitabımı da çıxarmağı xeyirli düşünürük. Xeyirli olsun. Belə, çox həyəcanlıyıq hələ ki, son bir həftədə mövzumuz yalnız budur. Dostlar da mənlə bərabər həyəcanlanırlar, gözləmə mövqeyindəyik. Yəni, nə gözəl belə ki, mövzularınız budur, yazdığınız kitablar, əsərlər. Mənim son zamanlar, deyim ki, pandemiya dövründə karantin silsiləsi bir neçə şeirlər yazdım və bəli, sonra çıxartdığım kitabın da adı Karantin Boşluğu qoydum. O karantin dövründə zaten bilirsiniz ki, insanlar necə bir ağrılardan, psixoloji depressiyalardan gəlib keçdilər. Ümumiyyətlə, həyatımız dəyişdi, ondan sonraki həyatımız sonra, dəyişdi. Sonra Qarabağ zəfəri qazandıq və qazandığımız zəfər nə qədər xoşbəxtlik gətirsə də bir o qədər üzücü hadisələrimiz var idi, şəhidlərimiz var idi, onunla bağlı yazılarım çox idi. Sonra Şuşa ilə bağlı yazılar yazdım.
və Şuşaya gedəndə o yaşadığım ilk təəssüratlar ki var, onlar idi məni yazmağa məcbur eləyən, yazmağa yaz dedizdirən mənə. Vadar eləyən. Ən sonda da Türkiyədəki baş verən zəlzələ ilə bağlı şeir və bir neçə yazılar yazmışdım və bunlar jurnal və qəzetlərdə işıq üzü görmüşdü. Yəni gündəm mövzu yaşanılan həyat hekayələri, yaşantılar insana nə də ağır gəlirsə, nəyə vadar eləyirsə onu yazırsan. Və son 3 ildə də bizim yazılarımız əsasən budur. Təbii ki, sevgi mövzuları da öz yerindədir. Həsrət, ayrılıq, övladı olan şeirlər, əbədi mövzulardır. Onlar da ki, bizim vazgeçilməz mövzularımızdır. Çox gözəl. Hər ikinizə yaradıcılıq fəaliyyətində uğurlar diləyirəm. Həmişə yazın. Yazmaq məncə xoşbəxtlikdir və bu da hər insana nəsib olmur. Ona görə də siz ayrıca xoşbəxtsiniz və bunu da davamlı olmasını diləyirəm. Çox sağ olun. Təşəkkür edirəm. Gəldiyiniz üçün və bizimlə fikirlərinizlə bölüşdüyünüz üçün sağ olun. Çox sağ olun. Biz təşəkkür edirik dəvətiniz üçün. Belə dəyərli tamaşaçılar, bugünkü verilişimiz burada başa çatdı. Ümid edirik ki, sizin üçün də xoş oldu. Siz də həmişə sevgi ilə, şeirlə, ədəbiyyatla qalın, yazın, yaradın. Sağ olun, gələn görüşlərə qədər.